Bugündən etibarən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki dayanıqlı və operativ sosial təminat agentliyinin 1 və 2 saylı Bakı Dost mərkəzlərində vətəndaşlara xidmət göstərilməsi proseduru bərpa edilir. Mərkəzlər həftənin bazar ertəsindən cümə gününədək saat 9-dan 18-ə qədər vətəndaşların xidmətində olacaq. 3 saylı Bakı Dost mərkəzində isə vətəndaşlara müvəqqəti olaraq məhdud çərçivədə xidmətlər göstəriləcək. Mərkəzlərə gələn vətəndaşların da Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələrinə əməl edərək qoruyucu üz maskalarından istifadə etmələri məsləhət görülür. Xatırladaq ki, yeni növ koronavirus infeksiyasının səbəb olduğu qlobal pandemiya səbəbindən ölkəmizdə xüsusi karantin rejimi elan edilib. Bununla əlaqədar mart ayının 15-dən etibarən dost mərkəzlərində də xüsusi iş rejimi tətbiq edilirdi və vətəndaşlara müraciətləri internet üzərindən qəbul və emal edilirdi.